yaşamalı bu halkın. Erza oğlu Ergin 1923-cü il mayın 10-unda Azərbaycan Respublikasının Naxçıvan şəhərində anadan olub. Ulu Öndər Heydər Əliyev hər zaman fəxr edəcəyimiz böyük bir şəxsiyyətdir. Heydər Əliyev Azərbaycan xalqının tarixində böyük bir iz bıraxıb. 2003-cü il 12 dekabr Azərbaycan xalqının ümummilli lideri Heydər Əliyev Amerika Birləşmiş Ştatlarının Cleveland Klinikasında vəfat edib və dekabrın 15-də Bakıda Fəxri Şiyabanda dəfn olunub. Vətənin dar günündə onun dadına çatdın, üç rəngli bayrağımı zirvələrə ucatdın. Azərbaycan adını, Azərbaycan xalqını dünyaya tanıran Heydər atamız oldu. Sinəndə göz dayansa, dilində söz dayansa, qarşında kim dayansa, yaşayan yurtlar yurdu. Sözlər yaşadı, din nəfəsi, sənsiz hər bir anın öz qüssəsi var. Müqəddəs səsini, xatirəsini anlata bilərmi çağların səlam? Ulu Öndər Heydər Əliyev bugün tüm müstəqil Azərbaycan Respublikasının qurucusudur. Heydər baba ölkəmizə azadlıq bəxş etmişdir. Uşaqların, böyüklərin hamının sevgisini qazanmışdır. Bu il 10 may tarixindən onun dünyaya gəlməsindən 98 il keçir. Bu il 10 may tarixində onun dünyaya gəlməsindən 98 il keçir. Ruhun şad olsun Ulu Öndər. Əlindən gələni xalqına etdi. Ağ günə çıxarıb dünyadan getdi. Qoymadı desinlər, yolumuz bitdi. Ulu bir sərkərdə, ulu bir Gəlişinlə qurtulubdu bu vətən. Sən oldun bu xalqa ümid və güvən. Sən oldun dar gündə köməyə yetən. Ulu bir sərkərdə, ulu bir öndər. Ucaltdı hər yerdə ayrağımızı, yazdı tarixlərə at sanımızı. Tanıtdı dünyaya varlığımızı. Ulu bir sərkərdə, ulu bir öndər. Xalqımızın fəxri şanı, hatırlayım hansı anı, dolaşıbsan bu dünyanı. Heydər ata, Heydər baba, vətənimi azad edən, yet qədrimi daim bilən, torpağımı gəlmən sevən, Heydər ata, Heydər baba, həm ümmamsan, həm də günəş. Sübh çağının dan ulduzu, qəlbimizdə ən müqəddəs, Heydər ata, Heydər baba. Keçdi aylar, keçdi illər, ürəyimizdə qalacaqsan. Arzuların çiçək açıb, yaşayacaq Azərbaycan, Heydər ata, Heydər baba. Azərbaycan adını, Azərbaycan xalqını dünyaya tanıtdıran Heydər Əliyev oldu. Sinəndə köz də yansa, dilində söz də yansa, qarşında kim də yansa, yaşa ey odlar yurdu.